Son məlumata görə bombardımanlar nəticəsində Mariupol şəhərinin 80-90% dağılıb. Zədəsiz bina yoxdur, ya dağılıb, ya da zədələnib, deyə Mariupol merinin müavini Sergey Arlov Forbes nəşrinə müsahibəsində bildirib. Onun sözlərinə görə, şəhərdə müharibə səbəbindən həlak olanların sayı 2300-ü ötüb. Dağıntılar altında hələ də qalanlar olduğundan bu rəqəmin artacağı istisna edilmir. Çernigov da humanitar fəlakət astanasındadır. Şəhərdə demək olar ki, bütün infrastruktur obyektləri dağılıb. İstilik, su və elektrik təchizatı kəsilib. Qida və dərman çatışmazlığı yaranıb. Şəhərdə son sutka ərzində 53 mülki şəxs hücumların qurbanı olub. Bu arada Ukrayna Prezidenti Volodimir Zelenski Amerika Birləşmiş Ştatları Kongresinin ardınca Almanya Bundestagına da video müraciət edib. Zelenski çıxışında qərbi qətiyyətsizlikdə ittiham edib. Avropanın mərkəzində yeni bir divar ucaldılır. Berlindəki kimi deyil, bu divar azadlıq və əsarət arasındadır. Rusiyanın atdığı hər yeni bomba ilə bu divar bir az da yüksəlir. Lakin Ukraynanın Avropa İttifaqına və NATO-ya daxil olması məsələsində Qərbin tərəddüdü bu divarın tikilməsi üçün əlavə daş parçasıdır. Rəsmi Moskva isə Haqa Beynəlxalq Məhkəməsinin Ukraynada hərbi əməliyyatların dayandırılmasını tələb edən qərarını diqqətə almayacağını bəyan edib. Xeyr, biz bu qərarı nəzərə ala bilmərik. Beynəlxalq Məhkəmədə tərəflərin razılığı deyilən anlayış var. Burada isə heç bir razılıq ola bilməz. Bu elə bir haldır ki, nəzərə alına bilməz, deyə Kreml sözçüsü Dmitri Peskov bildirib. Xavər Əliyeva, Fərd Abbasova, ASTV Xəbər.